Yalnız bir gün Planet Premium Şadlıq Sarayında 31 dekabr yeni nişanlıyı. Şaxta Baba və Qarqız, Ateş Beşanlıq, Səhərə Qədər Diskoteka və gecəmizin qonaqları Damla, Səidə Dadaşova, İlqar Sayil, Günel Məhərrəmova, Elariz Məmmədov, Vüqar Muradov, Ziba Osmanlı, Yaşar Cəlilov, Sevinç Musayeva, Rauf Səfalı, İnci Qrupu və özəl ifası ilə Rüfət Axundov yeni ili sizlərlə qarşılayacaqlar.